avtobusla yanacaq daşıyan avtomobilin toquşaraq yanması nəticəsində 24 nəfər ölüb, 16 nəfər yaralanıb. Bu barədə Pakistanın Bəlucistan əyaləti polis idarəsinin nümayəndəsi Ağa Ramazan Əli bildirib. Onun sözlərinə görə yaralıların 5-inin vəziyyəti ağırdır. Bildirilib ki, qəza əyalətin Las Vela bölgəsində baş verib. İçərisində 40 sərnişin olan avtobus Karaçi-Pəncgur marşrutu üzrə hərəkət edirmiş. Jalə Bayramlı, Səs TV.